Kürdəmi rayon Olimpiya kompleksinde baş tutan yarışda rayon polis şöbəsinin nümayəndələri iştirak edib. Yarışı giriş sözünü açan rayon polis şöbəsinin rəisi Arzu Rızayev çıxışı zamanı hər bir iştirakçıya uğur arzu edib. Həmçinin Arzu Rızayev çıxışında ümumilli lider, müasir Azərbaycanın memarı ve qurucusu Heydir Əliyevin vaxtilə Azərbaycan polisinə göstərdiyi diqqət ve qayğısından danışıb. Daha sonra yarış start götürüb. 2 gün davam edəcək yarışda 100-dən çox idmançı öz gücünü sınağa çəkib. Gərgin mübarizə şəraiti geçen yarışta 1-ci, 2-ci, 3-cü yeri tutan hər bir idmançıya rayon polis şöbəsinin fəxri fərmanı təqdim olunub. Qeyd edək ki, rayon ərazisində bu kimi yarışın baş tutması müstəsna əhəmiyyət kəsb edir. Aqil Əsədov, Elgiz Abdurrahmanov, Dünya TV.